Salam uşaqlar, hər vaxtınız xeyir olsun. Bugün biz sizinlə birlikdə maqnit sahəsi, deməli, maqnit sahəsinin mənşəyi dərs izahına baxacağıq. Əvvəlcə maqnit sahəsinin maqnitlərin nə olduğuna haqqında qısa məlumatlara baxaq. Uşaqlar, sükunətdəki yüklü zərrəciklər öz ətrafında bir iki elektrik sahəsi yaradır. Yüklü zərrəcik hərəkətdə olan, deməli, yüklü zərrəcik əgər hərəkətdə olsa nə baş verir? İndi biz bunu araşdıracağıq. Deməli, dedik ki, sükunətdə olan yüklü zərrəciklər öz ətrafında elektrik sahəsi yaradır daima. Yüklü zərrəcik bəs yaxşı sükunətdə olanda, yəni hərəkətdə olsa, sükunətdə olmazsa nə baş verəcək? Bu zaman hərəkətdəki yüklü zərrəciklər elektrik sahəsindən başqa maqnit sahəsi də yaradırlar uşaqlar. Deməli, hərəkət olsa da, olmasa da elektrik sahəsi var. Amma artıq hərəkət baş verirsə, həmin o yüklü zərrəciklər hərəkət edərsə, bu zaman maqnit sahəsi də yaranır. Deməli, yüklü zərrəciklər neytron öz ətrafında isə nə elektrik sahəsi, nə də maqnit sahəsi yaratmır. Yəni, yüklü zərrəciklər yalnız öz ətrafında elektrik və maqnit sahəsi yaradır. Uşaqlar, düzxətli bərabər sürətli hərəkətdə sabit maqnit yaradır. Düzxətli bərabər yeniləşən hərəkətdə isə dəyişən maqnit sahəsi yaradır. İndi baxaq. Bir də təcrübələr göstərir ki, uşaqlar cərəyanlı iki naqil bir-biri ilə qarşılıqlı təsirdə olur. Əgər naqillərdən axan cərəyanlar eyni istiqamətdə olarsa, naqillər bir-birini cəzb edir. Əks istiqamətdə olarsa, bir-birini itəlir. Deməli, naqillər eyni istiqamətdə olanda bir-birini cəzb edir. Əks istiqamətdə olanda isə bir-birini itələməyə başlayır bu şəkildə. Əks istiqamətdə olduqda isə bir-birlərini itələyirlər. Uşaqlar, cərəyanlı naqillər arasında yaranan qarşılıqlı təsiri maqnit qarşılıqlı təsir deyilir. Cərəyanlı naqillərin ətrafında yaranan sahəyə isə maqnit sahəsi deyilir. Maqnit sahəsinin hərəkət edən yüklü zərrəciklər və yaxud da cərəyanlı naqillər yaradır. Deməli, biz dedik ki, elektrik sahəsinin qüvvə xarakteristikası intensivlik, enerji xarakteristikası potensialdır. Maqnit sahəsində isə qüvvə xarakteristikası B, maqnit induksiyasıdır. İndi maqnit induksiyası ilə tanış olacağıq. Deməli, maqnit sahəsini hərəkət edən yüklü zərrəciklər və cərəyanlı naqillər yaradır. Yəni, maqnit sahəsinin yaranması üçün dedik ki, həmin o yüklü zərrəciklər nə etməlidir? Hərəkətdə olmalıdır. Eyni zamanda cərəyanlı naqillər sahəsində yaranır. Maqnit xassələrini uzun müddət özündə saxlayan maddələrə sabit maqnitlər yaxud da ki, eləcə maqnitlər deyilir. Uşaqlar, maqnitlərin üç növü var. Düz şəkilli maqnit ola bilər, nal şəkilli maqnitlər ola bilər, eyni zamanda halqa şəkilli maqnitlər də olur. Maqnitdə maqnit təsiri böyük olan yerlərə maqnitin qütbləri deyilir. Maqnitin iki qütbü var, şimal və cənub qütbləri. Biz bilirik ki, şimal sos, cənub isə nosdur. Maqnitlərin müxtəlif adlı qütbləri bir-birini cəzb edir. Yəni, necə ki, əks işarəli yüklər bir-birini cəzb edirdi, eyni işarəli yüklər bir-birini itələyirdi. Burada da eynən, eyni adlı qütblər bir-birini itələyəcək, əks adlı qütblər isə müxtəlif adlı qütblər bir-birini cəzb eləyəcək. Baxın, burada məsələn, deməli, mavi ilə qırmızı, yəni əks adlı qütblər bir-birini cəzb eləyir, eyni adlı qütblər bir-birini itələyir, yəni dəf edirlər. Uşaqlar, bir də əsas xassələr. Maqnit ixtiyari istiqamətdə 2 və ya daha çox hissəyə bölünərsə, yəni maqniti biz 2 və yaxud da daha çox hissələrə bölsək, qırsaq, bu qırdığımız hər bir hissənin şimal və cənub qütbləri yaranacaq. Yəni, istəyirsiniz bunu neçə hissəyə bölürsünüz, bölün. Həmin o kiçicik hissəciklər belə özlərində şimal və cənub qütblərinə bölünəcəklər. Yəni, bu bizə göstərir ki, təbiətdə tək adlı, deməli, tək qütblü maqnit yoxdur. Daha sonra maqnit xassəsinin sahəsinin qüvvə xəttlərinə baxaq uşaqlar. Uşaqlar, maqnit sahəsinin xassələri nədir? Maqnit sahəsinin əsas xassələrindən biri maqnit yükləri real olaraq deməli, mövcud deyil. Maqnit sahəsini yaratmaq üçün sabit maqnit anlayışından istifadə olunur. Maqnit induksiya xəttləri həmişə şimaldan cənuba yönəlir. Yəni, maqnit qüvvə xəttləri həmişə şimaldan N-dən S-ə doğru yönəlir. N-dən S-ə doğru yönəlir. Baxın, uşaqlar, burada da N-dən çıxır, S-ə daxil olur. N-dən çıxır, S-ə daxil olur. Amma diqqət edək, diqqət. Deməli, dedik ki, maqnit sahəsinin qüvvə xəttləri həmişə şimaldan cənuba doğru yönəlir. Amma burada əsas məqama diqqət eləyək. Deməli, uşaqlar, maqnit sahəsinin qüvvə xəttləri heç vaxt kəsişmir, yəni bir-birləri ilə heç vaxt kəsişmir. Burada
Aha, dedik N-dən çıxır qüvvə xətləri S-ə daxil olur və S-ə daxil olan qüvvə xətləri artıq daxildən S-dən N-ə doğru yönəlir. Deməli, naqilin daxilində S-dən, yəni N-ə doğru, xaricində isə N-dən S-ə doğru yönəlir. Maqnitin daxilində, baxın burada S-dən N-ə doğru, amma xaricdə nədir? N-dən S-ə doğru yönəlir. N-dən S-ə doğru yönəlir, bura daxilə çatanda nə edir? S-dən N-ə doğru yönəlmiş olur. Ona görə də biz deyirik ki, maqnitin daxilində həmişə S-dən N-ə doğru, xaricində isə N-dən S-ə doğru yönəlir. Və bu xətlər heç vaxt bir-birləri ilə kəsişmirlər. Uşaqlar, elektrostatik sahədə demişdik ki, başlanğıc və son var, amma burada isə başlanğıc və son yoxdur. Qüvvə xətlərinin nə başlanğıc, nə də sonu var. Qüvvə xətlərinin başlanğıcı, sonu yoxdur. Onlar qapalı xətlərdir. Uşaqlar, qüvvə xətləri qapalı olan sahəyə burulğanlı sahə deyilir. Deməli, maqnit sahəsi özü burulğanlı sahədir. Deməli, maqnit qüvvə xətlərinin başlanğıcı və sonu yoxdur. Belə sahəyə burulğanlı sahə deyilir. Yer kürəsi uşaqlar öz ətrafında güclü maqnit sahəsi meydana gətirir. Yerin şimal maqnit qütbü N, cənub coğrafi qütbünün yaxınlığında, cənub maqnit qütbü isə şimal deməli coğrafi qütbünün yaxınlığında yerləşir. Yerin qütblərini təyin etmək üçün biz adətən kompas adlanan cihazdan istifadə edirik. Aha. Uşaqlar, bir də ki, əsas qeydlərimizi aparaq. Deməli, maqnit sahəsinin ikinci xassəsi o idi ki, maqnit sahəsi burulğanlı sahədir. Burulğanlı sahədir. Qapalı trayektoriyada, yəni yolda görülən iş fərqli olur sıfırdan. Amma biz demişdik ki, elektrik sahəsində qapalı yolda görülən iş sıfır idi. Deməli, əsas qeydlərimizdən biri, elektrik sahəsində qapalı yolda görülən iş sıfır idi. Maqnit sahəsində isə burulğanlı sahə olduğuna görə qapalı trayektoriyada yolda gördüyü iş fərqli olur sıfırdan hər zaman. Maqnit sahəsinin dəyişməsi ilə yaranan sahə burulğanlı sahədir və burulğanlı sahədə görülən iş sıfırdan fərqli oldu. Uşaqlar, dedik ki, maqnit sahəsinin üçüncü xassəsi nə oldu? Eyni maqnit qütbləri bir-birini itələyir, əks halda maqnit qütbləri bir-birini cəzb edir. Dördüncü xassəyə baxaq. Maqnit deməli sahəsinin dördüncü xassəsi maqnit induksiya vektorunun istiqaməti maqnit əqrəbinə görə müəyyən olunur. Dedik ki, maqnit əqrəbi kompasa bənzəyən maqnit əqrəbindən istifadə olunur. Uşaqlar, maqnit əqrəbində induksiya xətləri həmişə S-dən N-ə doğru yönəlir. İndi baxaq görək maqnit induksiya sahəsinin induksiyası nədir? Dedik ki, elektrik sahəsində qüvvə xarakteristikası intensivlik, enerji xarakteristikası isə potensial idi. Maqnit sahəsində isə qüvvə xarakteristikası maqnit induksiya vektorudur. Uşaqlar, indi baxaq görək maqnit induksiyası nədir? Maqnit sahəsinin qüvvə xarakteristikası şərti olaraq maqnit sahəsinin induksiyası, yəni maqnit induksiyası adlanır. B hərfi ilə işarə olunur, vektorial fiziki kəmiyyətdir. Maqnit sahəsinin induksiya vektorunun istiqaməti bu sahənin verilmiş nöqtəsində yerləşən maqnit əqrəbinin şimal qütbünə yönəldiyi istiqamətdir. Deməli, maqnit əqrəbinin induksiya xətləri S-dən N-ə doğru həmişə yönəlir. Və düsturumuz B bərabərdir F maqnit bölünsün I vurulsun L. B bərabərdir F maqnit bölünsün cəryan vurulsun L. Vahidi Newton bölünsün amper vurulsun metrdir. Newtonu da açıb yerinə qoysaq, kiloqram bölünsün metr vurulsun saniyənin kvadratı olacaq nə? Metrlər ixtisar gedəcək, qalacaq kiloqram bölünsün amper vurulsun saniyənin kvadratı. Vahidi isə Tesladır. 1 Tesla qəbul olunmuşdur. Yenə qeyd etdiyim kimi, burada E cəryan şiddətidir. L maqnit sahəsində yerləşmiş hissənin uzunluğudur. Baxın, maqnit sahəsində yerləşmiş hissənin uzunluğudur və F maqnit isə maqnit sahəsi tərəfindən naqilə təsir edən maksimum qüvvədir. Deməli, uşaqlar, indi baxaq. Burğu qaydası nədir? Sağ əl qaydası nədir? Cəryanlı naqilin əmələ gətirdiyi maqnit sahəsinin qüvvə xətlərini təyin etmək üçün sağ yivli burğu qaydasından istifadə olunur. Uşaqlar, bu zaman sağ əlimizi
daha çox istifadə eləyəcəyik, sağ əlimizdən istifadə eləyəcəyik. Deməli, sağ əl qaydası. Burada B induksiya vektorunun istiqamətidir. Uşaqlar, yadımızda qalsın, nöqtə olanda şəkil müstəvisindən bizə doğru yönəlir. Perpendikulyar olaraq. X olanda bizdən şəkil müstəvisinə doğru yönəlir. İndi baxaq. Baxın uşaqlar, burğu qaydası necədir? Burğu qaydasına görə sanki əlinizlə, sağ əlinizlə burğunu vurursunuz. Baxın, bu burğunun istiqamətidir. Deməli, burğu dəstəyinin fırlanma istiqaməti, bax bu həmin əlinizə tutduğunuz hissə. Əlinizi necə tutursunuz? 4 barmaqla da, doğrudur. Deməli, burğu dəstəyinin fırlanma istiqaməti bizə verir B-ni. Burğu dəstəyinin fırlanma istiqaməti bizə verir B-ni. İrəliləməni isə həmin bu cəryan şiddətini göstərir. İrəlilədiyi istiqamət isə cəryan şiddətini göstərir. İndi baş barmağımız, baxın sağ əldə baş barmaq bizə cəryan şiddətini verdi. 4 barmaq isə həmin bu burğunu tutduğumuz barmaqlar isə 4 barmaq bizə verirdi B-ni. B maqnit induksiya vektorunu verir. İndi baxaq görək dediyim sözləri tətbiq edək. Deməli, dedik ki, sağ əl qaydasını istifadə edirik və X olanda bizdən şəkil müstəvisinə doğru, nöqtə olanda isə şəkil müstəvisindən bizə doğru. Baxın, nöqtə olanda şəkildən bizə, X olanda isə bizdən şəkil müstəvisinə doğru. İndi baxaq uşaqlar. Və yenə də dediyim kimi sağ əlimizi götürürük. Bunu dərsdə daha ətraflı izah edəcəm. Belə deməli biraz qarışıq olacaq. Sağ əlimizi götürdük. X olanda dedik ki, bizdən şəkil müstəvisinə doğrudur. Düzdür? Əlinizi elə qoyun ki, baxın, əlinizi, baş barmağınızı sanki masaya toxunduracaq istiqamətdə göstərin. Yəni bizdən şəkil müstəvisinə doğru. Daha sonra 4 barmağınızı bir dənə masaya toxundurun, görəcəksiniz ki, doğrudan da 4 barmağınız saat əqrəbinin istiqamətində fırlanır. İndi sağ əlinizi elə tutun ki, baş barmağınız özünüzə tərəf istiqamətlənsin. Bu zaman özünüzə tərəf istiqamətlənəndə görəcəksiniz ki, 4 barmağınız nədir? Baxın, 4-ü də əks istiqamətdə sanki fırlanır. Deməli, nöqtə olanda şəkildən bizə və saat əqrəbinin əksinə, X olanda bizdən şəkil müstəvisinə doğru və saat əqrəbi istiqamətində yönəlir. Eyni qaydada uşaqlar, cəryanın istiqaməti də, deməli, düz cəryanlı naqilin maqnit induksiya vektorunun təyininə baxaq, istiqamətin təyininə. Uşaqlar, cəryan şiddətində burada sol tərəfdə həmişə nöqtəni göstərir, sağ tərəfdə isə X-i və yaxud da bu istiqaməti aşağıya doğru yönəltsək, baxın, sanki həmin bu oxun istiqamətini aşağıya yönəldirik. Bu zaman nə olacaq? Yerlər dəyişir. Sağ tərəf nöqtə olacaq, sol tərəf X olacaqdır. Deməli, bizdən şəkil müstəvisinə saat əqrəbi istiqamətində yönəldi. Və sonsuz uzun cəryanlı naqillərdə uşaqlar həmişə B bərabərdir. Burada var, yoxdur, bilmirəm. B bərabərdir. Mü vurulsun mü 0, I bölünsün 2 pi r düsturu ilə təyin olunur. İndi isə uşaqlar, gəlin dairəvi cəryanlı naqildə maqnit induksiya vektorunun təyininə baxaq. Dairəvi cəryanlı naqildə burğu qaydası belə ifadə edilir. Burğunun dəstəyinin nə yazılıb? Cəryanın istiqamətində fırladanda onun irəliləmə istiqaməti sarğının mərkəzindən maqnit qüvvə xəttlərinin istiqamətini göstərəcək. İndi görək bu nə demək istəyir uşaqlar. Baxın, həmin bu cəryanlı naqilin bir tərəfini müsbət, bir tərəfini mənfi götürürəm. Eyni qayda da buradadır. Deməli, biz bilirik cəryan müsbətdən mənfiyə doğru axır. Müsbətdən gəlir, istiqamət olaraq mənfiyə doğru axmağa başlayır. Doğrudan da bu şəkildədir. Deməli, uşaqlar, burada cəryan müsbətdə mənfi axdı. Saat əqrəbi istiqamətində oldu mu? Bəli. Deməli, sağ əlimizi elə tuturuq ki, baş barmağımız nə olacaq? Yuxarıya istiqamətdə hərəkət eləyəcək. Uşaqlar, deməli, burada əsas diqqət edəcəyimiz məqam nədir? Və diqqətli olaq burada. Deməli, dairəvi qeyd aparaq. Dairəvi cəryanlı naqildə baş barmağımız maqnit induksiya vektorunu göstərir. B-ni, bax, baş barmağımız B-ni, 4 barmağımız isə cəryan istiqamətini göstərir. Deməli, 4 barmağımız cəryan istiqamətini göstərir. Bayaqlar nə dedik? Dedik ki, burada burğu qaydasını tapanda, burğu dəstəyinin tutduğumuz hissə bizə nəyi göstərdi? Deməli, B-ni, cəryan istiqaməti isə baş barmağı idi. Amma indi isə burada cəryanın axma istiqaməti
olaraq 4 barmaq cərəyanın axma istiqamətini göstərəcək. Yenə sağ əlimizdən istifadə edirik. Sağ əlimizi elə tuturuq ki, 4 barmağımız cərəyanın axma istiqamətini göstərsin. Baxın, sağ əlinizi elə tutun, cərəyanın axma istiqamətini göstərsin və saat əqrəbi istiqamətində axır. Niyə? Çünki baxdım ki, müsbətdən mənfiyə doğru axır. Həmin dəqiqə siz ilk qayda olaraq bizə tapdığınız hissə sizə daxildəkini verəcək. Deməli, tapdıq ki, baş barmağımızı tutduq əvvəlcə, cərəyan axdı saat əqrəbi istiqamətində və baş barmaq bizdən şəkil müstəvisinə doğru yönəldi. Ona görə bura x yazıram. Bura x-dirsə əsas daxildəkidir. Daxildəkini tapdınızsa, avtomatik xaricdə olacaq nöqtə. İndi bura baxaq. Cərəyan axdı müsbətdən mənfiyə, saat əqrəbin əksinə. Baxın, müsbətdən gəlir mənfiyə də belə. Saat əqrəbin əksinə axdı, gəldi mənfiyə. Deməli, yenə də əlimizi tuturuq, saat əqrəbin əksi istiqamətdə. Baxın, 4 barmağınızı elə tutun ki, sanki belə deyim də, saat əqrəbin əksinə fırladın. Başa? Onda görəcəksiniz ki, baş barmağınız deməli, sizə doğru yönəlib. O zaman nə olacaq? Nöqtə. Deməli, daxil həmin dəqiqə götürülən avtomatik nöqtə, xaricdə olur x. Deməli, əvvəlcə daxili tapırsınız, qaydadan daxildəkinə uyğun nəticə çıxardırsınız, avtomatik isə xarici onun əksinə olacaq. Bunlar növbəti dərslərimizdə baxacağıq.